İyunun 1-dən bəzi qadağalar qaldırılacaq. Ölkə TV-nin məlumatına görə, bu barədə tibbi ərazi bölmələrini idarə etmə birliyinin sədri Ramin Bayramlı məlumat verib. Sədr ayın 1-dən açılması müzakirə edilən sahələri açıqlayıb. Bəzi qadağaların aradan qaldırılması 1 iyun tarixindən sonra gündəmdədir. Buraya ticarət mərkəzlərinin açılması, rayonlara gediş-gəliş və o cümlədən restoranların tam gün şəkildə fəaliyyətinin bərpa olunması daxildir. Bu mümkündür.